28 may Respublika günü münasibətilə keçirilən qəbulda çıxışı zamanı belə deyib. Dövlət başçısı ölkədə ictimai nəzarətdən tutmuş, Qarabağ münaqişəsinin həlli məsələsinə dək bir çox məsələlərlə bağlı mühüm açıqlamalar verib. Prezident İlham Əliyev öz nitqində qarşıda duran vəzifələrə xüsusi yer ayıraraq mühüm açıqlamalar verib. Dövlət başçısı bildirib ki, Azərbaycanda daxili sabitlik qorunur, bütün azadlıqlar təmin edilir. Gələcəkdə Azərbaycanda demokratiyanın inkişafı prosesi daha da sürətlə gedəcək. Hüquqi dövlət quruculuğu prosesi də uğurla gedir. Prezident əlavə edib ki, cəmiyyəti narahat edən məsələlərlə bağlı konkret addımlar atılır. Korrupsiyaya, rüşvətxorluğa qarşı çox ciddi mübarizə aparılır. Prezident deyib ki, neqativ halların qarşısının alınmasında ən mühüm addımlardan biri asan xidmətin yaradılması idi. Bu şəffaflıq prinsipləri bütün dövlət sistemində, o cümlədən maliyyə sistemində təmin edilməlidir və müvafiq tapşırıqlar da verilib. Prezident İlham Əliyev problemlərin həllində ictimai nəzarətin xüsusi rol oynadığını deyib. İctimai nəzarət olmasa, ölkənin uğurlu inkişafı mümkün deyil. Bir adam, prezident, yaxud da ki, rəhbər işçilər hər bir sahəni daima diqqət mərkəzində saxlaya bilməzlər. Ona görə bəzi hallarda qanunsuzluqlar, qanun pozuntuları, sosial ədalətin pozulması halları da baş verir və bu bizi çox üzür. Buna biz yol verə bilmərik. Bunun qarşısını almaq üçün mütləq çox güclü ictimai nəzarət olmalıdır. Və belə olarsa, o zaman İşlər daha da sürətlə gedər və xoşa gəlməz halların aradan qaldırılması üçün yeni bir mexanizm yarana bilər. Xarici siyasətə də toxunan dövlət başçısı bildirib ki, Azərbaycanın iki tərəfli formatda heç bir ölkə ilə heç bir problemi yoxdur. Bərabər hüquqlu, bir-birinə hörmət və